maşallah olsun, axşamınız xeyirli olsun, gözəl insanlar, Xəzər axşamına baxanlar və beləliklə həftənin artıq bugün sonuncu belə deyək də bizim üçün iş günümüzdür. 5-ci gün, cümə gününüz xeyirli olsun. Bugün 26 aprel tarixi, çox belə deyək də sevdiyim insanların doğum günüdür. Onlardan biri elə bizim gözəl aktrisamız, həm Qız Atasında, həm Komediyaxanada olduqca belə aparıcı bir qüvvədir. Xəyalədən gedir söhbət xəyalə. Xəyalə Quliyeva, bugün bizim qonaq canlıda da Aytəkin onu belə çox təmtəraqlı sürətdə təbrik etdi. Öpürəm, həmişə bax bu cür səhnədə ol, həmişə bizim yanımızda ol, həmişə evladlarının o gözəl gününü görəsən, çox gözəl ailən var. Bax elə ailə olaraq bir nümunə olasan bütün Azərbaycan cəmiyyətinə. Yaxşı ki varsa, yaxşı ki doğulmuşsan, Allah sənə ömür versin, can sağlığı versin və bugün elə qonaq canlıdan bildim ki, gözəl dostumuz, bizim gözəl səsimiz, Manaf Ağa evində doğum günüymüş. Ay Manaf, həmişə var olasan, həmişə canın sağlam olsun, bu səhnələrdən əlbəttə əski olmayasan. Təşəkkür edirəm, varsın. Hə, deyirəm, insan var, 1000 dənə mahnı oxuyur. Heç biri yadda qalmır. İnsan var ki, heç efirə çıxmasa belə, adını bilməsələr belə, bircə kəlmə deyirsən, o müğənni var ya, Əjdər Əmi, deyilər, aa, hamı bilir, uşaqdan tutmuş böyüyə qədər, həqiqətən də belədir, gözəl insan, ay, necə gözəl insandır, onun elə insanlığı həqiqətən də mənim üçün yetərlidir. Sakin Məmmədov gəlir, gəlsin. Belə xoş gəlmişsiniz, Sakin müəllim, necəsiniz? Çox sağ olun, minnətdarım, Mətanət xanım, minnətdarım. Sizi gördüm, laf yaxşı oldu. Deyir, səni gördüm, ay səni gördüm. Necəsiniz, yaxşısınız? Şükür. Belə məxsusi hazırlaşmışsınız, kostyuma baxın. Bu verilişin belə gəlməsin, başqa yolu... Mikrofona danışa, başqa yolu yoxdur. Bu verilişin başqa yolu yoxdur. Başqa yol demişkən, Nüşabə xanım elə yolda tıxacda qalıb. Başqa yol, alternativ yollar varmı bura gəlməyə? Valla alternativ olsa da hər yerdə maşın çoxdur. Bu dəqiqə çoxdur, üzrə bu vaxt sıxlıqda eyib yoxdur. Nüşabə xanımı da gözləyirik, digər gözəl qonaqlarımız da var. Mən hərdən deyirəm ki, gərək sizə Sakif yox, Sakit adı verərdilər. O qədər sakit təbiətiniz var. Yoxsa mən elə bilirəm. Yerə düz bilirsiniz. Düz bilirəm, hə? Heç nə. Sakit oxuyaq onda. Sakif müəllim oxusun, Sakit. Başsa. Canımsız, oxuyun. Gitmək istəyirsən, bəhanəsiz git. Oyatma ömür gülü xatirələdi. Səsinə mi sənsdir, baxışınə git. Səsin əmin səsdir, belə baxışını gey. Gedirsən səsində yad olsun barın. Aman, aman, can yol, aman. We'll be right back.
vermeye bağışla. İsteyirsen gel dilimden yan asmer. Seni seven gözlerime bağışla. Hara geçsem sana derem. Yol alam yalnız senin ateşine kalanım. Səni deyir, sevən gözlərimə bağışla. Niyə bağışlasın axı, niyə? Hə, Sakif müəllim? Xahiş eləməyin. Bir şey olan kimi o dəqiqə bağışla deyirsiniz. Bəli, xoş gəlmişsiniz. Əyləşin, əzizim. Çox sağ olun, var olasınız. Ürəyiniz harada istəyir, əyləşin. Bax, bəli, Sakif müəllim hələ yavaş-yavaş gəl ki, görüm, harada oturum. Harada əyləşim, ürəyiniz harada istəyir, buyurun. Beləliklə, gözəl bir xanım gələcəyindir bura. Sakif müəllim oxuyanda qapı açıldı. Parıltısı, işıltısı gözlərimi qamaşdırdı. Bəli, çünki belə bir xanımdır. Gəlir, gəlir. Əslində, veriliş başlayanda elə bu xanımın gözəl o oxuduğu bir mahnı ilə başladıq. Çox xahiş edirəm ki, elə Respublikamızın əməkdar artisti Nüşabə xanım Ələsgərlini elə onun havası ilə də qarşılayaq. Muçi, muçi, kuçi, muçi.
Xoş gəlib Nüşabə. Xoş gününüzə gəlir. Salamlayıram musiqiçiləri də. Gözəllər gözəli Mətanət xanımı da. Xəzər televiziyası izləyən bütün tamaşaçıları da. Sonra canım sizə desin. Burada çalışan bütün əməkdaşları da. Hamınızı sevirəm, öpürəm. Mən bilirəm, sən bizi sevirsən. Səndən danışıram. Niyə? Çünki illərin dostu, illərin tanıdığım bir insan. Biraz siz danışanda elə biləm iclasdayam. Sən danışaq da. Ürəyinə təhsil, keçə sənə. Birazdan hələ bir klas da oynayacaq. Çəkib klas da oynayacaq. Bəli. Xoş gəlmişsən, əzizim. Xoş gününüzə gəlir. Çox xoş oldum. Mənə də. Və deyirlər, yaman tıxacdır. Dəhşətli dərəcədə, hə. Bütün istiqamətlərdə. Bütün istiqamətlərdə navigatorla qırmızı, qara qırmızı, qırmızı. Eybi yox. Nə göstərə-göstərə, axır gəlib çatdıq Xəzər axşamdan. Yetər ki, ürəyimiz istəsin. Əlbəttə ki, insan istədiyi... Saçlarına nə olub? Nə olub saçlar? Beşdə, baxıram. Çox qəşəksən. Külək dağıtmayıb. Yox, külək də var hələ. Biraz əsir. Biraz əsir. Sən səhər girirsən Xəzər TV-yə, bir də axşam çıxırsan. Hə, nəyə, mən nə günəş görürəm, nə heç nə görmürəm. Biz də səhərlər dərsə gedirik, onu da görürük. Eşitdiyim gözəl musiqilərdir, elə biri gəlsin Nüşabə xanımdan, gəlsin. Kimsəsiz qərib bir quşam,
Nüşabə xan, mikrofonunuz hanı? Reklama çıxdı, sizə təşəkkür edə bilər. Yanınızda olsun həmişə. Sənətkarın mikrofonu həmişə yanında olar. Hanı mikrofon? Bax, Əjdər əmi. Sinəsində. Meydanları düzüb, meydanları düzüb. Bir daha xoş gəlmişsiniz. Çox sağ olun. Sizi sevirik, bilirsiniz də. Yəni keçdim yenə sizə. Biz də sizi sevirik. Vallahi. Doğrudan Nüşabəni illəri, illərdir tanıyıram. Aynəsin dövründən. Həm radioya gəlirdi, həm televiziyaya gəlirdi. Və Nüşabə ilə Nüşabədir. Dərs istəyirsən mi Sumqayıtda? Sumqayıtda yox, incə sənətdə dərs istəyirəm. Sumqayıtda dərs istəyirdin amma, hə? Sumqayıt muzikal üçün hə? Bir il dərs istəyirəm. Bir il, hə? Gəlib gəlirsən mi heç olmasa? Toy olanda. Toy olanda. Sumqayıtda toy olanda. Olsun, olsun. Beləliklə, bir xanımı indi bura dəvət edəcəm. Veriliş başlamazdan öncə yaxınlaşdı bizim musiqiçilərə. Dedi, mən canlı oxumaq istəyirəm. Dedim, buyurun. Mən açığını deyim ki, ilk dəfədir bu xanımı görürəm. Amma səsi, dedi, bir seygah ver, məşq eləyirdi. Gözəl səsi var. Bax, bu cür səsli insanların kənarda qalması məndə biraz sual doğurur ki, niyə, axı niyə Afaq xanım efirlərdə yoxdur? İndi biz bura çağıracaq Afaq Nağıyevanı, opera balet teatrının Ağayeva, mən niyə Nağıyeva dedim, eyb yox. Afaq xanım Ağayeva indi gələcək, Ağayanı gələcək, Ağayanı oturacaq, elə Ağayanı da ifa edəcək. Çox gözəl səsi var Afaqın. Gəlsin Afaq xanım Ağayeva. Xoş gəlmişsiniz. O qədər həyəcanlandım soyadınızı. Afaq Ağayeva. O A-nın qabağına nı əlavə elədim. Heç nə olmaz. Ev yoxdur. Evdə düzəltdim. Necəsiz? Yaxşısızmı? Çox sağ olun. Mən təşəkkür eləyirəm. Məni bu gözəl verilişə dəvət etdiyiniz üçün. Ay, biz də təşəkkür edirik ki, siz gəlmişsiniz. Çox sağ olun. Dəvət etdiyiniz üçün. Mən ilk dəfədir sizi görürəm. Amma bilirəm ki, İncəsənət Universitetində dərs deyirsiniz. Opera və balet teatrının solistisiniz. Orada opera balet teatrında... Mən opera balet teatrının buradan rəhbərliyini salamlayıram. Yeni rəhbərliyimizi. Təmir bitdi. Xeyr, bitməyib, amma biz opera səhnəsində deyil, opera studiyasında biz tamaşalarımızı veririk. Mətanət xanım, mən opera balet teatrında Leyli obrazından başqa bütün, demək, xalq obrazım, narodno partiyaları oxumuşam. Yəni, xalq partiyaları. Şahsana, bəli, Şahsənəm obrazını, Aşıq Qəribdə, demək, Şah İsmailda Ərəb Zəngi obrazını ifa eləmişəm. Ərəb Zəngini? Bəli, çünki mənim ustadlarım, gözəl ustadlarım olub. Allah rəhmət eləsin. Asəf Zeynallıda rəhmətlik xalq artistimiz Ağaxan Abdullayevdən mən dərs almışam. İncəsənət Universitetində gözəl sənətkarlarımız İslam Rızayevdən, sonra Səkinə xanımla mən dərs almışam. Mən buradan Hacı xanım Səkinə xanıma öz təşəkkürümü bildirirəm. Səkinə xanım İsmailova. Minnətdarlığımı bildirirəm ki, mənim operada indi hal-hazırda bir solist xanım kimi olmağıma Səkinə xanımın böyük rolu var. Gəlin belə danışaq. Görün kimlərdən dərs almışsınız. Bəli, bəli. Gözəl də səsiniz var. Hələ mən onu tam şəkildə belə deyək də mənimsəyə bilmədim. Opera səhnəsində oxuyanım. Bir dəqiqə səsim var, həbə, haralar deydiniz? Niyə çıxmadınız? Səbəb nə idi efirlərə gedə bilməmişsiniz? Bundan belə çıxaram inşallah. Yox, gəlin bizə deyək də. Səbəb nə idi? Qapını döydünüz, açan olmadı. Ya nədirsə? Bəli, bəli. Həs səni dünya. Mən bugün, bax bugün, mən Nüşabə xanıma öz minnətdarlığımı bildirirəm. Bu efir vasitəsi ilə. Doğrudan doğruya, gözəl, sənətkar, xanım xatın bir insan, mərd, kişiyana bir insandır, valla. Ki bu cür səs. Mən bircə kəlmə dedim, ay Nüşabə xanım, mən istəyirəm Xəzər televiziyasında verilişə... Düz eləmişsən, ünvanı düz seçmişsən. Dedi ki, mütləq, bircə kəlmə, valla deməklə, Allah razı olsun, Allah o qərib yerdə yaşayan balalarını saxlasın. Qəlbi. Sizdən də çox razıyam ki, məni dəvət edirsiniz. Paxıl deyil, paxıl deyil, insan budur. Oxu, Afaq, canım ciyərim və canlı mütləq o vəyax dedin, o seyqa. Mütləq, çox sağ olun. Buyur əlsin, buyur can. Müzik
Olsun. Mən ilk dəfə idi bu mahnını işidirdim. Afaq xanım, əyləşin. Elə ilk ifası desənə Afaqdır. Bu mahnı bizim gözəl bəstəkarımız Sevda Məmmədlinin Ana südü halaldır mahnısıdır. Musiqisi Sevda Məmmədliyə. Sözləri Oktay Muxlisə aiddir. Beləliklə, Ramaldan biz danışacağıq birazdan. Ramalın özəl bir səsi var. Çox qəşəng səsi var. Yaxşı mahnılar da yazır. Ramal Əzimzadə gəlir. Ramal gözəl bir mahnı yazır. Nə gözəl, nə gözəl. İndi biz Ramalı burdan qarşılayacağıq. Gəlmişsiniz əzizim. Çox sağ olun, Mətanət xanım. Mənə salamıram. Sağ olun, şükür siz. Yaxşısınız. Neçə ildir musiqi ilə məşğulsuz? Valla, biraz deyir, şablon tutmadan, amma uşaqlıqdan məşğulam. Elə hər şey uşaqlıqda başlayır. Bəli, hər şey uşaqlıqda başlayır. Hər şey uşaqlıqdan artıq möhürünü vururuq ki, biz kim olacaq böyüyəndə? Bəli, bəli. Bəli. Nə gözəl. Universitetdə 4 il bakalavr, həm də
il yarım magistr yəni maşallah Nüşabə xanım və sizə də bəstələr yazıb. Mənim üçün gözəl bir mahnı yazıb. Nə qəşəng, nə qəşəng. Ki vallahi bax belə tələbələrinə dəstək olur. Ramal ilk dəfədir bizim verilişdə. Bəli, bəli. Başqa verilişlərə çıxıb? Bəli, çıxıb, çıxıb, bəli. Özü də tək çıxıb. Əslində bu cür insanların həmişə yanında olmalıyıq, dəstək olmalıyıq. Çünki onlar bizim canımız, ciyərimizdir. Və istedadlı insanlara həmişə, hər yerdə yer olmalıdır, qapı açıq olmalıdır. Elə Ramalın ifasını alaq. Əzimzadə, o əzimzadələrdənsən. Xeyr. Başda oxumağa. Gözəllər biri qalıb yanımda bugünkü xoş anımda qazandığım uğurdur şöhrətimdə şanımda biri qalıb yanımda bugünkü xoş anımda qazandığım uğurdur şöhrətimdə şanımda səni görüb sevindim nə yaxşı bura gəldim biraz halım pis idi indi isə düzəldi mənim nazlı maralım sənin qadanı Mənə naz eylədin, axır sevdin azalım Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Qəşəksən ürəyinlə, xoş arzu diləyin Yaşamalı kainatdır, pis gündə var xoş gündə, bu isə xoş saatdır Həyat şirin həyatdır, yaşamalı kainatdır Pis gündə var xoş gündə, bu isə xoş saatdır Səni görüb sevindim, nə yaxşı bura gəldim Biraz halım pis idi, indi isə düzəldim Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Sevindim, nə yaxşı bura gəldim Biraz halım pis idi, indi isə düzəldim Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Mənim nazlı maralım, sənin qadanı alın Çox mənə naz eylədin, axır sevdin azalım Elə sənin mahnında deyildiyi kimi, Ramal, nə yaxşı ki, elə bura gəldin Əhvalım deyil, pis idi, Xəzər axşamına gəldi, lap düzəldi, eləmi? Maralım, əlbəttə, əlbəttə Gəl, reklama çıxırıq bizdə, getdik Bir də axşamınız xeyirli olsun, reklamdan qayıtdıq və çox maraqlı bir süjetimiz olacaq. Mikrofon... Rəs, rəs. Rəs, rəs. Bu nə? Aha, nəsə... Cürşa... Aha. Cürşa gəldi. Aman keçdi qarşıq, deyim, deyim, yar deyim. Əyim aldı başımdan, deyim, deyim, yar deyim. Aman keçdi qarşıq.
Nüşabə xanım yəni birdən durdu, ürəyindən keçdi, yaxşı da elədi. Bu sizin verilişdir. Sən necə? Mən mətanətin verilişindəyəm. Bu ürəyim burada. Mən Xəzərdəyəm. Uxay. Ürəyim nə istəyir, onu eləyir. Bəli, bura sizin verilişdir. Sakin müəllim. Mikrofonu götür. Ah, mikrofonu elə deyirəm. Ay, gözüm. Qara kostyumdadır, o da işıq verir. Deməli belə, sizindir o, o Əjdər əmi mahnınız həqiqətən də vizit kartı oldu. Yəni bundan sonra heç belə heç nə oxumasanız o mahnı həqiqətən də bir möhür vurdu. Hamı sizi o cür tanıdı. Bugün bizim əməkdaşımız, yəni müxbirlərimiz qəşə-qəşə bir sorğu keçiriblər. Bəli, bax o mahnı ilə əlaqədar süjeti təqdim edəcəyik. Görək mahnını sizi xatırlayan var mı? Çox maraqlıdır. Gəlin baxaq. Gəlin baxaq. Bir dövrün, bir zamanların məşhur bir mahnısı var idi. Əjdər əmi mahnısı, mahnı dillər əzbəri idi. Gəlin görək, ümumiyyətlə bu mahnı şəhər sakinləri xatırlayırlarmı? Sizin dövrün bir məşhur mahnısı vardı, Əjdər əmi mahnısı. Eşitmisiniz? Yox. Hə, eşitmişəm, o mahnını, hə, eşitmişəm. İfaçını tanıyırsınız, kim oxuyub bu mahnını? Yox, haqda məlumatım yoxdur. Yoxdur? Xeyr. Bəs sizin dayı? Bilmirəm, valla. Yəni, eşitmişsiniz bu mahnını? Bəli. İfaçısı kimdir? Onu bilmirəm. Mahnıda nəsə xatırlayırsınız? O hansı mahnı deyirsən, çal oynasın Əjdər əmi. Sizin dövrün bir məşhur mahnısı var idi. Əjdər əmi mahnısı. Eşitmişsiniz? Eşitmişəm. O mahnının ifaçısı kim olub? Xatirimə gəlir, amma yadımdan çıxıb vallahıdır. Kök yolu kişiydi, belə oxuyurdu, yaxşı oxuyurdu. Adı Əjdər deyil? Yox, yox, Əjdər olmamalıdır. Ən çox yadımdadır ki, kənddə toy olanda, mənim Lənkəran anamda, həmişə o toyda o mahnını zakaz edib onu çalardılardı, hə. Bəs mahnı kim ifa edir? O yalan deyir. Əjdər əmi mahnısı. Bəli. Mahnını eşitmişsiniz, deyək. Eşitmişəm. Mahnı kim ifa edir? Teymur əmi ifadə, ifa eləməyib, Teymur əmi. Samavarı alışdırın. Sal oynasın Əjdər əmi, samavarı alışdırın. O mahnı kim ifa edir? Sakit Məmmədov. Bir Əjdər əmi mahnısı vardı o dövrlər, eşitmisiniz? Bəli, Sakit Məmmədovun ifasında olan Əjdər əmi. İfa eləyə bilərsiniz? Bəli. Sal oynasın Əjdər əmi. Əjdər əmi mahnısı var idi. Əjdər əmi, ha, o... O, yaxşı toylarda yaxşı oynayırlar da o havanı, çal oynasın Əjdər əmi. Hə, olub elə həba. Məlim, o mahnını kim oxumuşdu? Sakir Məmmədov. Eşitmişim özdə əmmin adıdır. Əjdər əmi, hə? Çal oynasın Əjdər əmi. Hə, sonra bilir. Gözəl, gözəl, davam eləyək. Da yadımdan çıxdı axı. Özdə əminizin adını adı, niyə unutmuşsunuz bu mahnını? Əminiz baxıb sizə inciyəcək. Çal oynasın Əjdər. Bəs mahnı kim ifa eləmişdi? Kök oğlan idi belə. Nə idi ondan? O dövr elə idi. Onda elə oldu. Sonra kim oxuyub bilmirəm. Rüfət. Rüfət oxumuyor. Hansı Rüfət? Rüfət Axundov yoxsa Rüfət Nasosnu? Yox, Axundov yox. Yaşar Nuriyevin qardaşın, bacısının oğlu var. Axundovdur. Hə, hə. O elə biləm oxuyurdu. Hə, oxudu da bir onda eşitmişəm. Onda eşitmişəm. Yəni belə, Sakif müəllim, həqiqətən də hamı bilir o mahnını. Görürsünüz, hərə bir cür xarakterizə etdi. Hətta sizi xatırlayanlar da var ki, dolu oğlan idi. Rüfət Axundov oxuyub, bəli, oxuyub, o repertuarında var bu mahnı. Niyə bəs belə, bax, mahnı sevildi, yadda qaldı, əmisini xatırlayanlar da oldu. Amma niyə Sakif Məmmədovu yalnız bir neçə insan belə deyətə xatırladı? Sizi xatırlayırlar, adınızı niyə, bax, bax, mənim də deməyimin məqsədi nədir? Afaq xanım deyir, mən necə deyir, özümü deyir, gözə soxum, gözə soxum. Amma əslində siz bir dövr var idi ki, hər dəfə efirlərdə idiniz, hər dəfə tez-tez çıxırdınız. Hətta saçlarınız qapqara idi. Mahnı qaldı, siz niyə bəs kənarda oldunuz? Mətan xanım, bir də o, deyir o, haşiyə çıxım. Sakif Məmmədov, Aşıq Gəncəli Dağlar, o mahnının ilk ifaçısıdır. Bilirəm. Maraqlıdır ki, o mahnı ilə yox, Əjdər əmi ilə yadda qalıb. Sakif Məmmədov, şirin yuxun olaydı. Şirin yuxun olaydı.
Yəni Sakib Məmmədov repertuarında o qədər gözəl mahnılar var ki, olub da. Sadəcə olaraq bu Əjdər əmi ilə son dövrdə onu oxudu, yəni yaddaşlarda o qaldı. Sakib Məmmədov uzun illərin Sakib Məmmədov. Bilirəm, yəni o dövrün tamaşaçıları təbii ki. Hitə çevrilən Əjdər əmi oldu. Neçənci ildə oxudunuz onu? Mən onu oxumuşam 98-də. Oo, 98. Amma bu Əjdər əmi deyil adı, mahnının özünün bir adı var. Mahnı folklordur, Aşıq Ələsgərdən qalmadı. Bayatlardır burada o. O nəqarət yeri, nəqarət yeri. Elə bir şey. Belə bir şey. Bir aşıq vardı. Mən bir böyük bir məclisdə idim. Göyçədən idi, gözləri görmürdü. Onun adı yadına çıxıb, elə gözəl də səs vardı. Bunu oxudu. Bu mahnını. Bu mahnını oxudu, Laləndə də. Oxudu bunu, bu nəsə xoftu beynimə. Sonra mən kaset, o vaxt bizə kaset yazırdıq axı. 11 mahnı yazmışdım. 4 dəqiqəlik yer qalmışdı, limit. Onu oxub, birdən yadıma düşdü. Bu mahnını? Yadıma düşdü, elə çağırdı mənə saz. Bir nəfər saz çalıb orada. Elşan var, Saqqalı ansambl da var. Yeni sabah da. Bir nağara, bir qoşa, bir saz. Amma o Elşan 3 dənə saz çalıb. Çünki ona ürəyin, eyni ürəyin məhsul olduğuna görə, barmaqlar hamısı eynidir. Elə bilirsən ki, 3 nəfər çalıb. Aha, anladım. Mən çox istəyərdim o mahnını bir zümzümə edə bilərsiniz. Yoxsa elə o durun oxuyun. Mənim gözüm istəyir. Durun oxuyun. Gəlin, gəlin elə mahnını verin. Əjdər əmidən gəlsin. Yox, canlı. Ay, inanmıram ki, bunu
Sakif Məmmədovdan sonra oxuya bilərlər, amma bu cür şirinliklə yox, özə sözlər necə gözəldir. Baxın, sizdən sonra oxuyanlardan kimi daha çox bəyəndiniz? Çünki bunu oxuyub cavan kadrlarda öz belədiyyətə papurlərinə, ya toy repertuarlarına salırlar. Demək olar ki, hamısı oxuyub, hamısı. Eləsi yoxdur ki, oxumasın o mahnı, çünki tələb vardır. Tələb olanda məcburun oxumalıdır, oxuyublar. Hamısı yaxşı oxuyur, mən yaxşı oxuyur. Necə dürəklidir, heç kimi xətrinə dəymir. Gəlin əyləşin, çox sağ olun. Mən doğrudan sevdiyim bir həqiqətən də mahnıdır, çox sağ olun. Bilirsiniz, hansı film yadıma düşdü? Əhməd Hardadır filmin. Oğlan, qız, oğlan, qız, nənənin, babanın balası, bu, bu, bu. Sizdəki bir haysız, o dəqiqə başlayırsınız. Söhbət etdik biraz əvvəl reklamda. Mən başqa şey istəmirsən. Amma qəşək mahnılar var. Niyə istəmirsən o barədə danışaq? İstəmirsən. Yaxşı, mən burada heç vaxt qonaqlarımın istəmədiyi şeyi etmərəm. Sən mənim ürəyim sən? Həqiqətən də. Mən sevmərəm o şeyləri ki, onların ürəyini nəyinəsə belə incidim. Ürəyim bir tanəsə, bir tanə. Bəli. Can. Mənim bir nəvəm var, adı Rüqəyyadır. Rüqəyya. Hə, Rüqəyya. O icazə verirsə, ona burada bir salam göndərim. O nə deməkdir? Baxır babaya. İnandırırsınız ki, mən evdə çıxmışam. Məni ilə düşüb, mənim maşına mindirib qayıdıb evə. Deyib, baba, qoy, mən sənə düşüb, sən yoxsa. Neçə yaşı var rüqüşün? Rüqüş deyirik, deyilə uşaqlara. Hazırlığa gedir, 5-dimi, 6-dimi. Ay, balaca uşaqdır ki, maşallah, balaca qızdır. Ay, rüqəyya, baba oxudu, oxudu. Buradan salam göndərəm, öpürəm rüqüşü. Var olasız. Hə, biz indi Ramalla biraz söhbət edək. Ramal, əslində bu sferada olmaq, bu çərçivədə olmaq, çətindir, düz demirəm, çətindir. Təbii ki, çətin məqamlar var, amma əgər o sənəti sevirsənsə, o bütün çətinliklərə rəğmən barışırsan və təbii ki, o... Bəs Nüşabə xanımla sizi bağlayan nədir? Bildim ki, mahnılarını ifa edib, amma inanmıram ki, tək bu ilə bağlı olsun. Nüşabə xanımla mənə bağlayan böyük bir səbəbdir əslində. Bilirsiniz, Nüşabə xanım mənim müəlliməmdir, 6 il mənə dərs deyib. Amma mən onu müəlliməmdən qabaq, belə bir söz özümdə fikirləşmişəm Nüşabə xanıma aid, böyük dostumdur. Yəni, böyük dayağımdır, böyük dəstəkçimdir. Böyük dəstəkçimdir. Çünki mən sizə bir şey deyim, ölkə kanallarında bir müsabiqə gedirdi. Yəni, Nüşabə xanımla mənim tanışdığım necə olub, onu deyim, indi özünüz başa düşəcəksiniz. Ölkə kanallarında bir müsabiqə gedirdi. Mən o müsabiqədə ikinci yerə qədər gəlib çatmışdım. 18 yaşımda o vaxtı iştirak edirdim. Və həmin gün Nüşabə xanım televiziyada məni izləmişdi və mənim qohumlarımı tanıyırdı. Dedi, mən gecə ilə veriliş saat 1-in yarısı falan bitmişdi. Dedi, mən hökmən Ramalla görüşməliyəm. Və görüş başlıqdır. Və mən finalda belə deyək, finala qədər gəlmişdim, finalda məğlub olmuşdum. Amma o gəldi belə o qədər o təsəlli deyək, o müsbət enerji deyək. Biz danışacaq bu barədə, Ramal, çünki indi mənə dedilər ki, Azər Lotareyanın vaxtıdır və vaxtısa... Küçüksün, küçücüksün, açmamış tuburcuksun. Küçüksün, küçücüksün, açmamış tuburcuksun. Sevda senin neyine, daha sen bir çocuksun. Sevda senin neyine, daha sen bir çocuksun. Tomurcuk, tomurcuk, gözleri bıncık bıncık. Yaşadın değilsin sen, sevimli tatlı çocuk. Tomurcuk, tomurcuk, yaşadın değilsin sen, sevimli tatlı çocuk.
Allah olsun. Heç nə, Nüşabə və onun dəstəsi. Ay, xoş oldu, çox sağ ol, tam sağ ol. Təşəkkür edirəm. İbrahim Tatlı səsdən idi bu, deyək. Bəli, bəli, İbrahim Tatlı səsin repertuarından. Tumurcuq, tumurcuq, gözləri yubuncuq, buncuq. Əlaqə saxlayırsınız heç? Yox. Yox, elə o vaxtda. Yox, elə bir dəfə elə, o bir toy mərasimi idi, kiçik toy idi. Maşallah, bugün sabah Nüşabə xanımın oğlu artıq evlənməyə hazırlaşacaq. Görün, illər keçib, amma o toyun əks sədası hələ də danışılır. Həndəvələ deyir o. 17 il keçdi, 17 il. Sakin müəllim deyir, Nüşabə xanım deyir, elə toylar eləyir ki, hələ mələ deyir, kişinin işi deyil, elə toylar eləyir. Bəli, bəli, bəli. Xalq görür bunu, xalq. Ay, sağ ol. Bəli, təhv mən deməliyəm, amma mən deməliyəm da. Niyə deməyək ki? Gördüyümüzü deməliyik. İnşallah. Gün o gün olsun, elə oğlun da toyun heliləsin. İnşallah, küsmətlə. Bizlər də orada iştirak edək. Afaq xanım, mən elə belə demədim ki, sizin çox gözəl səsiniz var. Yəni, əgər insan opera balet teatrında elə ərəb zəngi bir nöqtədir. Çünki ən çətin əsərlərdən biridir. Onu oxumusunuzsa, görün, burada sizin üçün adi muğam və yaxud da ki, digər belə deyək də, nüanslar çox rahatdır. Və çox istərdim bir o qəşək-qəşək o mikrofonu alasınız əlinizə və bizim üçün bir canlı ifa təqdim edəsiniz. Onu mu? Rəz. Aha, Nüşabə müəllimə mikrofonlarımızı da yoxladı. Hamısı qəşək işləyir, eləmi? Uçak dağlar, yarlı dağlar, başında Şaram, dərya təkancaq, yaşat
gözəlim. Nə murada yetdin yar, nə murada yetdin yar, nə kama çatdın özgə qapısına kim kim daşattı. Təşəkkür edirəm Afaq xanım, səsiniz həmişə elə bax belə gürlasın həmişə. Əslində Afaq xanım oxuduqca mən bir xanımı bəlkə də heç kim yada salmır, o səs qulağımda cingildədir. Yox, Qəndab xanım Quliyevanın səsi. Düzdür mü? Düppədüz. Düzdür mü? Düz. O dəqiqə o xanım yadım. Onun da gözəl qaltanlı səsi var idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin və nəsə o yadıma düşdü. O səs qulağımda gəldi. Yoxsa Qəndab xanım
Həqiqətən də illərin sənətkarı idi. Allah qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Əlbəttə. Rəhmətliklərdən danışmışkən, birdən də o ağlıma gəldi. Nüşabə xanım, İlhamə xanımla yaxın olmuşsunuz həm də. Çox qəribə də, belə deyək, İlhamə xanım hər müğənni ilə, hər xanımla heç də yaxınlıq edən bir xarakterə malik deyildi. Çünki aslan bürcü, şir bürcü və həqiqətən də özünün belə xarizması var idi, özü təkəbbürlü, belə mən, belə bir xanım idi. Nə idi sizi bağlayan, bax, çox maraqlıdır. Deməli, İlhamə xanımın çox müsbət cəhətləri var idi. Müsbət cəhətləri ilə də yanaşı, onun kaprizləri var idi. O kaprizlərini mən bir insan kimi başa düşürdüm. Əvvəla, ərköyün böyümüşdü. Ərköyün, insan uşaqlıqlar ərköyün böyürü. Var, dövlət içində, yağbal içində. Yəni, ərköyün böyüyən bir xanım idi. Həmişə diqqət mərkəzində olmağı xoşlayırdı. Həmişə sevilməyi xoşlayırdı. Egosu çox idi. Yəni, o ərköyünlüyünə egoistliyi də çox idi. Bəli, razıyam. Ona görə mən onu başa düşürdüm və mən onu həmişə kiçiklik eləməyə çalışırdım. Eləyirdim də. Zatən mənim anam 39-cu ildə anada olmuşdu, o da 41-ci ildəndir. Yəni, anam yaşda olduğuna görə bir ana kimi mən onu yaşı nəzərə alaraq, yəni o xoşlamazdı ki, məsəl üçün, ona, məsələn, mən ana desəkdim, acığı görərdim. Yəni, özünü bizim yaşıdlarımız kimi, rəfiqəmiz kimi aparırdı. Ya onun xasiyyəti olsun, nə olar? Əlbəttə. Olsun. Onun tək qalanda nələr çəkdiyini, o bir dəyə mahnısı var, deyir, o dörd divar arasında kim bilir ki, nələr çəkdiyimi, hə. Mən bilirdim ki, o nələr çəkir, o nələr yaşayır, o üzdə özünü sındırmaq istəmirdi, içində o qəm içində idi. Həmişə çox gülən adamın dərdi çox. Gülməsəkdə, yəni. Amma bizim onunla ən çox yaxınlığımız, o da çəkişməsən, bərkişməsə, böyük bir problemimiz olmuşdu onunla mənim. Ondan sonra, amma barışdıq. Yəni, bu qədər yaşla, dediniz ki, çünki ananızla, Allah rəhmət eləsin ananıza, yaş fərqi nə qədər olub, 2-3 fərq yaşda. Amma nə yaxşı belə yola gedirdiniz, baxı. Yəni, başqası olsa deyər, əşi nəyəmi lazım da onun kaprizlərinə dönsün. O mənə kapriz eləmirdi ki. O mənə kapriz eləmirdi. Deyirəm, bizim ondan bir dənə böyük problemimiz olmuşdu. Dalaşmışdıq da. Çaxnaşma olub əmək. Çaxnaşma olub, çox böyük. Sonra onda şey də var idi, məsəl üçün ki, oturub fikirləşərdi, savadlı qadın idi. Bilmişdi ki, qarşısındakı haqlı idi, yəni özü addım atmışdı. Var oydu, elə bir xasiyyəti. Mənə qarşı şəxsən ilə olmuşdu. Özü addım atdı, barışdı və biz daha, həm də o rəhmətli imaması Tükkəzban xanım İsmailova da dekabrın 21-idir. Mən də dekabrın 21-iyəm. Murad Dadaşov, Allah canı sağlığı versin, Murad Dadaşov da dekabrın 21-idir. Həməşə anasının ad günündə, mənim də ad günümdür, o məni yanında görmək istəyirdi, indi istəməsin. Və mənim üçün ayrıca tort sifariş verirdi. Mənim üçün tortu... Niyə çox sevirdi, bax, sizi? Səbəbi? Bu qədər yanında insan ola-ola. Niyə məhz Nüşabə? Yəqin ki, o da mənə yaxşı tanıyırdı ki... Yox, Nüşabə xanım da onu diqqətdə həmiş saxlayırdı axı. Diqqətdə saxlayırdı. Çünki bilirəm, çox belə tərs xarakteri var. Mənə Nüşabə xanım icazə versə, mən bir söz deyərdim. Buyurun. Biz İncəsənət Universitetində Nüşabə xanımla bir, yəni, fakültədə, istirahat kafedrasında çalışırıq. Müəllimik işimizdə. Mən yeganə orada işləyən, yəni bizlə, bizim kafedrada işləyən müəllimələrdən Nüşabə xanıma məhətəl qalıram. Elə uşaqla... Səbrinə mi məhətəl qalırsan? Heç deməzdim o səbirli insandır. İndi bir söz deyim sizə. Onun bəzi xasiyyətləri var ki, doğrudan doğruya mən özüm məhətəl qalıram. Necə? Uşaqla onun dilində elə danışır ki, tələbə ilə, elə danışır ki, istər-istəməz uşaq özünün bütün dərdini, sərini, gözəl... Anladım sizi. Yəni, İlhamə xanımın İlhamə xanımın tərzində danışıb onunla. Dili başa düşən dərəcədə danışır. Mənə bir şey maraqlıdır. Bax, bu qədər yaxın olmuşsunuz. Biz deyin, İlhamə xanımla belə verilişdən verilişə, tədbirdən tədbirə bu cür danışıq. Yəni, onun içində ola bilməzdir ki, heç vaxt. Amma düzünü dey, Nüşabə, canımsam, bir qadın kimi, ha, mən sənətkar, müğənni, qırı, qızılı, varı, dövləti olan xanım kimi yox. Bir qadın kimi, o xoşbəxt idi mi?
Yox, elə onu deyirəm də, yox. Bir qadın kimi heç xoşbəxt də deyildi. Bir, yəni qadın səadətindən məhrum olmuş bir xanım, vaxtında çox gözəl çox. Xanım, Safiların kimi çox. Gözəl bir xanım. Özünə məxsus səs tembiri sənətkar. Bəli, bəli. Oxuduğu mahnını yaşadan sənətkar. Ərköyün böyümüş bir qızcığaz, belə deyək də. Bəli, bəli. Yəni bəli. O bir qadın kimi xoşbəxt deyil. Bəs həmişə deyirdi ki, sevgilim var İsveçdə. Bu onun xəyal dünyası idi, yoxsa doğrudan həyatında? Yox, mən onu o xırdalıqları bilmirəm. Hə, çünki gedirəm. Yalandan deyirəm də. Yəni mən o xırdalıqları bilmirəm. Lap da özəl şəxsi həyatından xəbərim yox idi. Amma o bir qadın kimi xoşbəxt deyildi. O elə bilir ki, bütün içində olan dərdi, qəmi heç kəsi göstərmək istəmirdi, özünü həmişə hökmran kimi aparırdı. O dərdi örtmək üçün. O çox adamın içində göz yaşını içində axıdır, üzdə gülür ha. O da hökmranlığı ilə içindəki zəifliyi, bəlkə də zərifliyi, bəlkə də o zərif deməzdim, elə o zəiflikdir. Hə, onu örtbası eləmək istəyirdi. Mən onu çox gözəl başa düşürdüm. Açığı, mən sənə deyim, yeganə adamam ki, məsəl üçün, o bütün sənət adamlarından o heç kəsə hədiyyələr verməyib. O mənə çox bahalı-bahalı hədiyyələr. O heç kim hədiyyə verməyib. O mənə çox bahalı hədiyyələr verib. Buyur. Aha. Bəli. Deyir elə, bu gün İlhamə xan bilmirəm, nəsə belə ürəyimdən keçdi, yada saldıq. Hardan hara. Bəlkə onun repertuarından nəsə bir şey belə zümrüzümədir. Olar, olar. Olar mı? Bir dənə onu deyim ki, Mətanət xanım, bizi televiziyadan, Azərbaycanın hər yerindən, dünyadan hər kəs izləyir. O cümlədən, bir Diliş xanım var Gəncədən. Dilarədir, Diliş deyirik. Biz bir özümüz Diliş deyirik. Diliş, Gəncəli Diliş. Gəncə. Dilişin bir nəvəsi var Elçin adında. 5 yaşı olanda mən onu efirdən, elə Xəzər TV-dən təbrik eləmişdim. Bugün o Elçin balamızın 11 yaşı olur. Ay, 5 yaşı elə bildim, deyəcəkdim. Yox, 11 yaşı olur. 11. Elçin balamızı təbrik edirəm. Mamasının adı İlahədir. Onu da salamlayıram. Təbrik edirəm. Diliş. Eşək qarpız mürəbbəsi. Bir iki təbrik də mən deyəcəm. Elə balacalar balalarımızla bağlıdır. Çünki onlar da mətiş xalalarını gözləyirlər. Birazdan deyəcəm. Və Allah rəhmət eləsin, İlhamə xanımla danışdıq və onunla çox yaxın olan Nüşabə xanım indi İlhamə Quliyevanın repertuarından ürəyə nə istəyir onu ifa eləsin bizim üçün. Qəflətən mənə verdi sözü. Onun köhnə repertuarlar da var. Rüyəyiniz nə idi? Təzəlik, Göy Gölü var, Araram var. Fikrət Əmirov əsəri. Mən sənə qaşqabağın yerlə gedir, o var. Sonra Kaman ayrılıq nəğməsi çalır, o da var. Mahlı adlarına olub sözlər edir. Nə oxuyacaqsınız amma? Düşünürəm, nə oxuyum. Yaşın nə fərqini oxuya bilərsiniz? Yaşın nə fərqi var? Sözləri unutmuşam, əvvəl necə başlayın? Nəyini sənə açsam? Bu neylərsəndir? Neylərsən? Bu da olar, mənə sevirəm. Yox, neylərsən lazımdır. Yaşın nə fərqi var ki? Sözün əvvəli necə idi? Sevirəm səni. Mənə həyatım o yadımdadır. Əvvəli bir kəlmə desəz. Bilirsən. Aha, getdi. Yaşın nə fərqi var ki, gəlin oxumaya. Yəni, sözləri bilmirəm. Yəni, burada çaşaram eləyirəm, bizə də yaraşmaz. Ona görə də araram oxuyuram. Re. Hər gecə səni mən səslədim yolunu süpədən Eşqodu məni yandıram Rəhm ilə yamandır imtizam Eşqodu məni yandıram Rəhm ilə Yaş
aşıq zil olan yar sənsin. Qabağın yerlə gidip de görüm neyləmişəm. Ürəyim küf küf edip de görüm neyləmişəm. Bir günahım yoxdur inan, varsa de oğlumu qurban. Dözmərəm bu hala mən, ölürəm az qala mən. Bir mənə bax naz eyləmə, bir mənə bax naz eyləmə, naz eyləmə, naz eyləmə. Sənsə yaxşı eləmsən, Nüşabə. Çox sağ ol. Həqiqətən də elə, yəni ilk dəfə idi mən eşidirdim bu faktları. Nüşabə xanım heç yerdə, heç vaxt onun haqqında danışmayıb və yaxşı da bənzətdi. İlhamə xanımı belə onun kimi bir gözlə. Yox, o qədər də bənzətməsəm, amma bir anlıq gəldi. Bir anlıq yadımıza saldıq. Bu cümə günü həqiqətən də. Məhtərəm xanım, Allah ölənlərimizə hamısına rəhmət eləsin. O doğrudan da Allah ona qəri-qəri rəhmət eləsin. Onda çox mərd xüsusiyyətlər vardı. Bilirəm, tanıyırdım İlhan. Biz bir dəfə konsert verirdik, aha, konsert. Az konsertdə işləyirdik, böyük bir müəssisədə konsert verirdik. Aha. İki dənə oğlan yaxınlaşdı, iki dənə bacıları. Dedilər, mənə yaxınlaşdılar ki, Sakin müəllim, İlhamə xanımı qonaq eləmək istəyirik. Aha. Biz cürət eləmirik onu deyək. Deyə bilərsinizmi onu İlhamə xanıma? Mənim xətrimi çox istəyirdi oradan da indi Nüşabə xanım indi istəməsin. Nüşabə xanımdan onun anasının Kəzbə xanımın yasını da evlərinə getmişdim. Mən yaxınlaşdım İlhamə xanıma, dedim İlhamə xanım. Sizi dəvət etmək istəyirlər bir masaya. O iki dənə oğlan, o da iki bacısıdır. Onlar axşam sizi qonaq eləmək istəyirlər. Ürəyiz istədiyiniz yerdə. Dedi Sakin, sən deyirsən mənim gözüm üstə. Akasya bazları ekizdi, ad günləridir. Hə, ona dəvət. Ama İlhamə xanım dəvətdən geri qalmıyor. Yox, çalıb oxumaq da yox da. Sadəcə bir qonaqlıq. Ay, sağ ol. Onlar orada İlhamə xanıma çox dəyərli bir komplekt bağışladılar. Gəldim. O komplekti təsadüfən sizə bağışlamamışdın, Nüşabə xanım? O mənə gözəl komplektə bağışlayıb. Aha. Sonra... Qızıl onluqlar deyirlər. Sən məmcəm, o heç kimi heç vaxt işlə bağışlayır. Hə, verəndir, ay sağ ol. Bəli, sonra pap deyirlər, pap qızıllar, ondan da bağışlayır. Nişit qalıb hamısı. Bəli. Ay can. Harada saxlayırsan onları? Oğrayıblar. Ay Nüşabə, zarafatından da qalmır və beləliklə... Bəli, biz buradayıq. Alo, biz buradayıq. Deməli, Ramaldan ümumiyyətlə hər bir insanın özün bir sənətdə arzusu var. Onu reallaşdırmaq istəyir və Ramal, sənət yolunda elə arzularım var ki, bilirəm, bəzisini reallaşdıra bilirsən, bəzisini reallaşdırmaq mümkün olmur. Hər şey həyata keçsə, o maraqsız olar. Bax, məhz bu sənətdə nə görmək istəyərdin özünlə bağlı, hə Ramal? Birinci növbədə bu sənətdə daim qalmağımı istəyərdim. Aha, yəni, onun üçün nə etmək lazımdır? Yaşayıb yaratmaq. Qəşən səsim var, gözəl bəstələrim var. Bəli, bəli. Aha. Yəni, yeni mahnılar, yeni konsertlər. 2 il bundan öncə mən solo konsertim oldu Muğam Mərkəzində. Allah qəni-qəni rəhmət eləsin. Qəni Xan Paşayeva. Vay, Allah rəhmət eləsin. O mənim solo konsertimi. Hə, afərin. O kimə dəstək olmamışdı ki? Sağ ol, dövlət televiziyamız işıqlandırdı, Mədəniyyət kanalı yayımladı. Yəni, bu da əslində bir arzuydu. Amma
Mən heç vaxt konsert barəsində fikirləşməmişdim. Bu, sırf Qədirə xanımın öz ideyası idi. Demiş ki, mən sənin konsertini mütləq eləyəcəm. Orada tək özün ifa edir, bəli, yoxsa bəli, sənin sənət dostların da var? Xeyr, ancaq özünün öz bəstələrinə. Bravo, bravo, bəli, bravo, bəli, nə gözəl. İndi Ramal deyir ki, buradayıqsa, canlı musiqi varsa, mütləq şəkildə canlı oxumaq istəyirəm. Artıq tanalığı da dedi. Buyurun. Buyur, əzizim, gəl. Sən oturub oxuya bilərsin. Otur, səhnəyə. Ay, nə gözəl insandır. Bir adım qalxırıq, bir adım qalxırıq. Ay, sağ ol, Ramal. Belə dayanaq, əzizim. Bax, o cür dayanaq. Yavaş, yavaş, gecə keçər. Gecə keçər ya. Heç bilmirəm necə keçər, necə keçər ya. Səni durub düşündükcə, düşündükcə ya. Qoşun çəkər xatirələr ya. Şirin günlər, şirin çağlar, bir-bir gəlib düşər ya da. Ürək deyən ayrılığın üzü dönsün bu dünyada. Ürək bu dünyadan, yürek değer ayrılığın yüzü dönsün bu dünya. Qılsan mənə, mən səndən üz döndərmərəyəm. Yüz min cəha qılsan mənə, mən səndən üz döndərmərəm. Canım ola qurban sənə, mən səndən üz döndərmərəyəm. Sevdim səni mən can ilə, qul olmuşam qurban ilə. Qoy and içim, qoy and içim Fürqan ilə, mən səndən üz döndərmərəm. İsa mısan, Musa mısan? İsa mısan, Musa mısan, ya Yusif-i Kənan mısan? Vallah bu canım, canısan, mən səndən üz döndərmərəm, mən səndən üz döndərmərəm. Ey Nəsimi, aşiq misən? Ey Nəsimi, aşiq misən, həq yoluna sadiq misən, köz yərməyə layiq misən, köz yərməyə layiq misən, mən səndən üz döndərmərəm, yarəyə. Oduna çox yanmışam, başıma mən dolamışam. Oduna çox yanmışam, başına mən dolanmışam. Yolunda dayanmışam, yar gəldi, yar gəldi, yar gəldi. Yolunda dayanmışam, yar gəldi, yar gəldi, yar gəldi.
gözüne gözüm kurban, sözüne bu sözüm kurban. Gözüne gözüm kurban, sözüne bu sözüm kurban. Özüne özüm kurban, yar geldi yar geldi yar geldi. Özüne özüm kurban, yar geldi yar geldi yar geldi. Elimde ipek desmal, yar geldi kurban olur. Çekmişim esretini, gemini möhnetini. Bu odu yoksa hayal, yar geldi yar geldi yar geldi. Bu odu yoksa hayal, yar geldi yar geldi yar geldi. Bu odu yoksa hayal, yar geldi yar geldi yar geldi. Bu odu yoksa hayal, yar geldi yar geldi yar geldi. Ay maşallah. Ay Ramal, nə gözəl oxuyursan. Özdə yaxınlaşdım, dedim ki, ortada belə muğam oxuyur, deyir əlbəttə. O, bilirəm ki, o mahnıda mütləq şəkildə balaca bir muğam. Təşəkkür edirəm sənə, Ramal. Var ola, siz var olun, nə yaxşı ki, gəldiniz. Esrada kafedrası aha olmağına baxmayaraq, rəhmən, yeri gəlmişkən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin başda bizim hörmətli rektorumuz Ceyran xanım olmaqla, Ceyran Mahmudov olmaqla. Ceyran xanımdır, bəli. Bəli. Aa, Emin bütün, bütün, oğlu, bəli, bütün bəli kollektivimizi salamlayıram. Bizim hı-hı kafedramızın rəhbəri, kafedra müdürümüz Məryəm Babayevanı, bütün kollegalarımızı, İntiqam müəllimi, Afa xanım buradadır, Səidə xanımı, sonra İnarə xanımı, konsermesterlərimizi, bəli, çox gözəl konsermesterlərimizi, hamımız. Maşallah bəli olsun. Ona görə salamlayıram. İndi sözü nəyə gətirirəm? Bizim aha kafedramız estrada kafedrası olduğuna görə, bizim proqramımızda bizim retro estradamız, yəni klasik estradamız, bəli, sonra sərbəst estrada, yəni sərbəst musiqi, indiki aha müasirlərimiz. O cümlədən də dünya musiqisindən pop musiqi, yəni xarici ölkələrin musiqisi və caz standartlar ifa olunur proqramda. Yəni bu tələbə bu bunları hazırlamalı. Akapella xalq mahnıları, sonra müşayiətdən xalq mahnıları, eyni zamanda da deməli duetlər, müzikallar, tamaşalardan. Yəni bunlar hazırlanır. Bizdə Nüşabə xanım, bizdə estrada kafedrasının tələbələri muğam təhsili alırlar. Mütləq lazımdır. Bəli, o yəni muğam bizim dərslərini də mən keçirəm. Ay, nə yaxşı, bəli, mən keçirəm. Bəli, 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 mən keçirəm. Yəni sözümü nəyə gətirirəm? Bugündən Ramal bizim gözəl bəstəkarımız Oqtay Kazıminin mahnısını ifa elədi. Yoxsa Məmməd Bağır müəllimin idi. Oqtay Kazım mahnıları idi. Repertuardır, müəllifi. Repertuara. Çünki sözləri əzbər bilirəm o mahnıları. Sonra Qəndab xanımın repertuarından oxudu. Yəni xalq mahnısını. Budur yoxsa xəyal. Yəni Ramal muğam parçası ifa edib. Bu deməkdir ki, və eyni zamanda qeyd eləmək istəyirəm, Ramalın repertuarında xarici mahnılar da var. İtalyan, İspanyol. Bravo Ramal. Təşəkkür edirəm. Mən dedim axı, bugün biz Sakin müəllimin nəvəsi Rüqayədən danışdıq və gül balaları çox sevirəm və Nüşabə xanım o qədər bizə uşaqlar baxır ki, hamı da yazır, Mətiş xala, Mətiş xala yesin, hamını avtavoy, bəli, topdan pərakəndə. Mən iki gözəl balamız var ki, birinin bugün Ayxanın, 9 yaş olur, Ayxan öpürəm səni. 9 yaş, deməli 3 dəfə buradan, 3 dəfə buradan, 3 dəfə də dodaqlarından öpür Mətiş xala və mənim üçün çox doğma olan bir balamız var. Həqiqətən doğmadır, körpəlikdən yanımızda böyüyüb. İlqar, sabah sənin doğum günündə 10 yaşın olur, maşallah, gözü dolusu görsün valideynlərin, nənən, baban. Sabah gələcək Mətiş xala səni, deyir o, osobeno, bəli, təbrik edəcək, öpürəm səni, dərslərini yaxşı oxu və ananı incitmə. Yaxşı, onun sözünə qulaq as. Təşəkkür edirəm. Belə, və bugün çox maraqlı bir, belə deyək də, tandem oldu. Görüşdüyün Şabəni mən çox sevirəm, onun sevgisi, onun o belə ətrafı, çox sevirəm, çox özəlsən. Nüşabə, çox özəlsən mənim üçün həqiqətən də. Bugün nə keçirdiniz? Bax, nə hisslər oldu bizim verilişimizdə? Hə? Bax, artıq yekunlaşırıq, hərəniz bir kəlmə. Xəzər axşamı haqqında. Bugün mən çox danışdım, qoy Sakif müəllim, Afakam danışdım. Buyurun, Sakif müəllim. Bu gözəl kanalın rəhbərliyinə, sizin kollektivə minnətdarlığımı bildirirəm.
Bizi yada salıb ki, bu sizi dəvət edirsiniz. Allah sizi həmişə yadında salmasın. Pələng, çox sağ ol, ay Pələng. Hacı Ramil, çox sağ ol. Ansambul uşaqlarına da minnətdaram. Allah hamısı canı sağ olasın. Gözəl musiqiçilərdir. Siz sağ olun. Estağfurullah, neyin edim ki? Rəhbərliyi sağ olsun. Bu kanal prestijli kanaldır. Çox sağ olun. Buyurun. Müşahabə xanımın ən çox sevdiyi kanal bilirəm, bu kanal. Bilirəm. Müşahabə xanımın ən sevdiyi veriliş də budur. Bəli. Bəli. Buyurun, Əzim. Mən də sizə təşəkkürümü bildirirəm. Minnətdaram ki, məni bu verilişə dəvət etdiniz. Müşahabə xanımın vasitəsi ilə. Tanıdıq sizi. Bəli. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Və Ramal, çox sağ ol ki, gəldin. Çox sağ ol, Mətənət xanım. Mən sizə təşəkkür edirəm. Və salam, hər birinizə çox sağ olun. Deyir, həftə sonu, sabah şənbə bazar. Özünüzə yaxşı baxın, istirahət edin. Görün, necə gözəldir hava. Çıxın bir Bakını gəzin, bölgələrimizi gəzin. Və bazar ertəsi burada olun ki, Xəzər axşamında yeniliklər olacaq. Odur ki, ayın 29-u bazar ertəsi görüşənə dək. Sizi çox sevirik.